4-cü İslam Əmirəliyi oyunlarının bağlanış günü mayın 22-sində Bakının bəzi yollarında nəqliyyatın hərəkətinə məhdudiyyət qoyulacaq. Bu barədə Bakı Nəqliyyat Agentliyi və Bakı Şəhər Baş Polis İdarəsinin birgə keçirdiyi tədbirdə məlumat verilib. Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Kamran Əliyev bildirib ki, həmin gün Heydəriyyə Prospektinin Excelsior Otelinin qarşısındakı yol qovşağından Sabunçu dairəsinə dək olan hissəsi və Neftçilər Prospektinin Aznəf Meydanından Yusif Səfərov küçəsinə qədər olan hissəsi günorta saatlarında ümumi yol hərəkəti üçün bağlı olacaq. Tədbirdə o da qeyd olunub ki, bağlanış mərasimi izləmək üçün tamaşaçılar Bakı Olimpiya Stadionuna metro və Bakı Nəqliyyat Agentliyinin müəyyən etdiyi ekspres xətt avtobuslar vasitəsilə gedə bilər. Sözsüz ki, həmin ərazilərdən istifadə edən sürücülərimiz aeroport istiqamətinə getmək üçün Balaxanı yolundan və yaxud da ki, sur yolundan, yəni beton yoldan istifadə etməklə aeroport şosesinə, aeroport yoluna çıxa bilərlər. Eləcə də əks istiqamətdə beton yolla aeroportdan şəhərin mərkəzi hissəsinə Babək prospekti ilə Nəcəfqulu Rəfiyev küçəsindən Nobel prospektindən gəlməklə Nəcəfqulu Rəfiyev küçəsi ilə Babək prospektinə və Babək prospektindən Yusif Səfərov küçəsinin əks istiqamətində 28 may küçəsinə doğru gedə bilərlər. Eləcə də şimal tərəfdən də Balaxanı yolundan istifadə etməklə Azadlıq prospektinə çıxa bilərlər. Bakı Nəqliyyat Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin sektor müdürü Mayıs Ağayev isə bildirib ki, oyunların bağlanış mərasimi günü Bakı Nəqliyyat Agentliyi 430 avtobus ayırıb. Bağlanış mərasimi günündə də sürücülər əvvəlcədən tibbi müayinədən keçəcəklər. Açılış mərasimində olduğu kimi bağlanış mərasimində də biletli tamaşaçıların Bakı Olimpiya Stadionuna daşınması eyni zamanda ekspres xətt avtobusları vasitəsilə təmin ediləcək Bakı Nəqliyyat Agentliyi tərəfindən. Bunun üçün yəni bağlanış mərasimində gələcək tamaşaçıların sayının çox olduğunu nəzərə alaraq ekspres xətt avtobuslarına əgər açılış mərasimində 353 avtobus cəlb edilmişdirsə, bağlanış mərasimində bu avtobusların sayı artırılıb 430-a çatdırılıb. Eyni zamanda ehtiyatda da əlavə nəqliyyat vasitələri saxlanılacaq. Tədbirə sual-cavab formasında yekun vurulub. Cabir Məmmədov, Ceyhun Rasimoğlu, Cəlil Rəcəbli, Səs TV.